Cənab Prezident, mən burdan sizə səslənirəm. Astafay Oyuncaq Xalqlar kəndində Piriyev Şəhin yoldaşı Şəfalət oğlu, atasının adı Şəfalətdir. Mənim yoldaşım 5 aydır şəhid olubdur. Amma mənə heç bir yardım gəlmir. Sizdən xahiş edirəm, mənə bir qapı açın. Mənim sadəcə güvəndiyim təkcə sizsiniz. Yoldaşım 15 ilin işçisi olubdur. Madem burada demən Azərbaycan vətəndaşı deyiləm, Gürcüstan vətəndaşı olduğuma görə zaksa keçə bilmədim. Ona görə ki, mənim yoldaşım bax May ayından getdi, karantində qaldı, sonra müharibə qalxdı, ondan sonra subarı kəzi gəldi. Amma bu devri zaksa keçə bilmədim. Mənim sadəcə bir ton şəkillərim var, bir də iki uşağım var. Ma deyirlər ki, burada Hicra hakimiyyətin müavini Müşrik müəllim və Lalə xanım deyir ki, sən bura Azərbaycan vətəndaşı olmadığına görə sahiyyətinə düşmür. Ona görə nə Azərbaycan vətəndaşı olmadığıma görə həqiqədən də mənə nə iş vermirlər, nə bir şey vermirlər. Deyir ki, mənim qazım, suyum, işığım, heç bir şeyim yoxdur. Hamısı qonşudan gəlir. Mən verməyə də pulum yoxdur. Qonşu da mənə deyir ki, az yandırıram, buraya uşaqlarım suyuqda qalır. Çox yandırıram, pul yazır. Mən verməyə də pulum yoxdur. Mən Aqstafaya gedirəm, mənə nisiyə vermirlər. Deyir ki, nisiyə olmaz, çox da şəhid aləsən. Nə eləyim mən, nə varım mən, hardan alım? Sadəcə, mən inanıram ki, cənab Prezident biz mənə kömək eləyəcəkdir. Mənim yoldaşımın üstə və iki uşağımın canına ant verirəm. Mənim amma qanımda türk qanı var. Mənə deyirlər ki, Azərbaycan vətəndaşı deyilsən. Mən Azərbaycanın çörəyini yemişəm. 2 yaşından, 3 yaşından bax burada olmuşam. Gözümü açıb Azərbaycanda böyümüşəm. Burada da ailə qurmuşam. Yoldaşım da Pirgev Şəndir. Ondan başqa mənim güvəndiyim heç bir adamım yox idi. Amma indi Allaha qurban olum ki, siz varsınız. Siz mənə qapı açın. Mənim 2 uşağım buradır. Atasının üstündədir. Deyirlər ki, gel, hava sənədlərin düzələcəkdir. Sən onda da cəhəb pensiyan gələcəkdir. Onda da cəhəb nəsə ala bilərsən. Mən neyinim? Anam mənə sələmlə saxlayır. Sələmim var, anamın sələmi var bir ələm kənddə, Çolaq Azay kəndində. Mən nə ilə durum, nə ayrım mən? Mən nə qazım yox, nə suyum yox, nə işığım yox, yenə deyirəm. Mən çarəsiz bir durumdayam. Mən müşrik müəllimin yanına getdim, dedim ki, keyfki şuamı da, özümü də öldürəcəm. Deyir ki, öldürəndə kimə nə olacaqdır? Nə tədə icra hakimiyyəti? Mən heç qəbuluna dalmıyor. Kənd Soveti Malik müəllim mənə deyir ki, neynim deyir, hardan alam, get neynisin elə. Bunu da deyim ki, sizdən xahiş edirəm. Deyirlər ki, deyirsiniz ki, şəhid anasına hörmət. Şəhid anasına nə hörmət qoy? Şəhid anası şəhidin balalarını qoy. Toz Hasan xidmətdə yolda asfaltda töydü gəldi. Nə üstündə? 110 matrisin pulu ödəmək üstündə. Deyir, hardan alam, deyir. Şəhid anası mənə deyir ki, hardan alam. Ged ana, bura Azərbaycan vətəndaşı ol, ona görə də nəsə küsün deyəcək mi? Yoldaşın nəyini sağla bilərsən. Şəhid anası da mənə deyir. Amma mənim yoldaşım namuslu qadınlar üçün, sonra öz balalar üçün və mənim üçün və vətən üçün canından keçdi. Amma bunu heç kim başa düşmür. Sizə qurban olum, siz mənə başa düşün. Mənə yardım edin. Sizdən başqa heç kimim yoxdur. Mənim ki, körpə uşağım var. Bir yaşında, bir iki yaşında. Həsən və Zeynəb. Onlar nə ilə sağlayım? Atasının arzusu idi ki, onlar yiyəcək, böyüsün, böyük uşaqlar olsun, oğlum tiş doktor olsun. Amma murazına çatmadı, arzusuna çatmadı. Yoldaşımın evi yalınca qaldı əlimdə. Heç nə deyə bilmədi. Qaz da çəkəcdi, su da çəkəcdi, şıq da çəkəcdi. Heç bir şey eləmədi. Mən yoldaşıma həmişə söz vermişəm ki, həmişə mən başa tiş və kişi olacaq. Yoldaşıma mən deyərdim ki, təkcə sən kişi deyirsin ki, mən də kişiyəm deyəndə mənə çox istəyirdi. Mən sevinirdi. Mənim özümün nə yaşım var ki? 22 yaşım var. Nə edim mən? Sizdən başqa heç kimim yoxdur. Heç kimə əl aça bilmirəm. Hicra hakimiyyətin qəbuluna gedirəm. İçəri almırlar. Eşdə qalıram. Soyuqda qalıram. 3 saat, 4 saat gözləyirəm ki, bəlkə içəri almırlar.
Amma mən Lalə xanıma da zəng edirəm. Yenə deyirəm, Müşfiqə də zəng edirəm. İtira hakimiyyətin müavinə deyirəm, ha zəng edəmə, nə başımı xarab edirsən, nəyəmə lazım, get hara istəsən, orada iş şikayət elə deyir. Mən nə edirəm, deyir, nəyəmə... Ha, belə bir sözlər deyirlər. Mən sizdən yardım istəyirəm. Mən qazımı, suyumu, işığımı, hər şeyimi istəyirəm. Mən şu ama pampers almağa pulum yoxdur. Heç bir şeyim yoxdur. Siz mənə yardım edin, sizə qurban olum.